Yasamal rayonu Məhəmməd Xiyabani küçəsindəki qanunsuz obyektlər bir müddət öncə söküldü. Bu prosesin nəticəsi olaraq əsas gözlənti ərazidə antisanitar vəziyyətin aradan qalxacağı idi. Amma vəziyyət yaxşı deyil və sakinlər narazıdır. Onları narahat edən məsələlər nələrdir? Sujetdən izləyək. Yasamal rayonu ətçilər kimi adlanan ərazi bir müddət öncə söküldü. Ancaq hazırda burada antisanitar vəziyyət hökm sürür. Elə buna görə də ərazidə yaşayanlar təmizlik məqsədilə sökülən ərazinin natəmizliyindən narazıdır. Sakinlər deyir ki, sökülən obyektlərdən geriyə qalan idən ərazidən keçmək mümkün deyil. Şikayətlər çox olur, gəlirlər. İnsanlar keçir də buradan, nə rahatdırlar, kəsilib o vaxtı qalıqları, o mal ətidir, nə idi, o zirzirinlər qalıqlar. Çox narahatçılığı var, iyidən qoxudan buradan keçmək mümkün deyil. Hətta biz burada oxuyuruq, yəni oxuduğumuz yerdə buradadır, otaqların içində də iyisi gəlir. Pis vəziyyətdədir, görürsünüz də yolun, maşın yolundan geyib gəlirik. Hər dəqiqə, hər saat qəzə ola bilər. Təmizləmirlər, niyə təmizləmirlər bilinmir. Yaxınlıqda yaşayırıq, iyi, qoxun, narahat edirik. Bəs ərazi niyə hələ də təmizlənmir? Yasamal rayon icra hakimiyyətindən ATV xəbərə bildirildi ki, sökülən obyektlərdə sakinlərə məxsus tikinti materialları qaldığı üçün təmizlik işlərinə başlanmayıb. Yaxın vaxtlarda ərazi təmizlənəcək. Əkbər Əlizadə, Ramin İsmailov, Sənan Bəhrəmli, ATV xəbər.